Ay zalım, sən hardan biləsən yetimlik nədir? Şeirin müəllifi və onu səsləndirən şairə Telli sənə borçalı. Fələk gözlərində güzgülənməyib, tali yollarına kül ələnməyib, arzular qəlbində güllələnməyib. Sən hardan biləsən yetimlik nədir? Ay zalım, sən hardan biləsən yetimlik nədir? Bir ömür atalı, atasız oldum. Gülüstan içində butasız oldum. Xətalar sel oldu, xətasız oldum. Sən hardan bilirsən yetimlik nədir? Ay zalım, sən hardan bilirsən yetimlik nədir? Qəfil döyüləndə gecələr qapı, səs-səs açılardı qorxu kitabı. Ömür tərk edərdi dözümü, tabı. Sən hardan bilirsən yetimlik nədir? Ay zalım, sən hardan biləsən yetimlik nədir? Yaxın gəl, yaxın gəl, saralmış bu arzuya bax. Alnımda üşüyən bu yazıya bax. Sinəmdə mələyən bu quzuya bax. Sən hardan bilirsən yetimlik nədir? Ay zalım, sən hardan biləsən yetimlik nədir? Baxma üz gözümdən xoşbəxtlik yağır. Ömrün hər anından qəm kədər axır. Misrandan yaralı qızcığaz baxır. Sən hardan biləsən yetimlik nədir? Ay zalım, sən hardan biləsən yetimlik nədir? Telliyəm, bir teləm tellərdən ayrı. Ətrim uzaq düşüb güllərdən ayrı. Qalmışam, qalmışam analı illərdən ayrı. Sən hardan bilirsən yetimlik nədir? Ay zalım, sən hardan biləsən yetimlik nədir? Sən hardan biləsən yetimlik nədir?